Bayram günləri yerli turistlərin daha çox səyahət etdiyi bölgələr arasında Quba ilk yerlərdən birini tutur. RTV xəbər verir ki, Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni il bayramı ilə əlaqədar qeyri-iş günlərindəki Qubadakı otel və istirahət mərkəzlərindəki yerlərin böyük hissəsi əvvəlcədən tutulub. Rayona gələnlərin əksəriyyəti yerli turistlərdir. 10% isə xarici turistlərdir. Əcnəbi qonaqlar arasında Ərəb ölkələrindən, Rusiya, Türkiyə və Pakistandan olanlar çoxluq təşkil edir. Qubanın Azərbaycan paytaxtına məsafə baxımından yaxın olması turist axınında böyük rol oynayır.